Mən 2017-nin noyabr ayında Abşeron rayon Ruhullah Axundov küçəsi 39 ünvanında yerləşən Hasil MMC-nin binasında 300 kvadrat metrlik qeyri-yaşayış sahəsi aldım. Bundan əvvəl də mən çıxışımda göstərdiyim kimi Xətay rayonu Rahim Məmmədov küçəsi ev 20A binasında 3 mənzil almışdım. Hər 3 mənzil saxta sənədlərlə Qurtuluş 93-ün adı ilə birliyin binasından mənə saxta sənədlərlə ev satmışdı Əskərov Hüseyn Kamiloğlu. İndi də bu sənədlər saxta çıxdığına görə mən Xırdalan şəhərindəki qeyri-yaşayış sahəsini də yoxlatdırdım. Lakin mənə dedilər ki, sən zərər çəkmişlər siyahısında yoxsan. Əvvəl o binanın 4 mərtəbəsinə qədər Hasil MMC şirkəti özü tikmişdi. Sonra yarımçıq qalan binanı verdilər Fatih 2012-yə. Onlar da mənim bu sənətimi qəbul eləmək istəmədilər. Məcbur qalıb mən məhkəməyə müraciət elədim. Avqustun 22-si məhkəmə qərarı çıxartdı. Qətnamə qəbul olundu. Lakin apellyasiya heç kim şikayət vermədiyinə görə dekabrın 10-u da qətnamə qanunu qüvvəsinə mindi. Lakin Fatih 2012 bunu tanımaq istəmədi. Mənə bildirdilər ki, burada qeyri-yaşayış sahəsi yox, yaşayış sahəsi kimidir. Bununla bağlı hakimlə bərabər gedib binaya baxış keçirdik. Hakim də təsdiq elədi ki, həqiqətən də bu qeyri-yaşayış sahəsidir. Çünki yaşayış sahəsi ilə qeyri-yaşayış sahəsinin hündürlüyü arasında 1 metrə qədər fərq var. Təsdiq elədi ki, həqiqətən qeyri-yaşayış sahəsidir və mənim xeyrimə qətnaməni çıxardı. İndi də həmin obyekt verilib Şərur MTK-ya. Mən onlara da müraciət elədim. İndi elə oradan gəlirəm. Mənə dedilər ki, sənin siyahıda adın yoxdur zərər çəkmiş kimi. Zərər çəkmiş o ola bilər ki, bir mənzil 2-3 nəfərə satılsın. Biz bu qeyri-yaşayış sahəsinin alanda korrupsiyada yoxlatdırdıq. Gördük ki, bu heç kimə satılmayıb. Birinci alıcı mənəm. Ona görə də mən zərər çəkmiş, hakim də dedi ki, bu heç vaxt zərər çəkmiş kimi gedə bilməz. Çünki məndən başqa heç kimə satılmayıb, məndən əvvəl də satılmayıb. İlk və son alıcı mən olmuşum. İndi də olduğum İsfəndiyarın qəbulunda Şərur MTK-nın direktorinin dedi ki, biz məhkəmə qərarını ləğv elətdirəcəyik. Bilmirəm, İsfəndiyar Azərbaycanın prezidenti İsfəndiyardır ya İlham Əliyevdir. İlham Əliyev deyir ki, məhkəmələr sərbəstdir, heç kim onların işinə, onun çıxartdığı qanunu ləğv eləyə bilməz. Amma İsfəndiyar deyir ki, biz ləğv elətdirəcəyik. Digər mənzillərlə bağlı məsələ nə yerdədir? İş indi korrupsiyadadır. Deyirlər, işi yekunlaşdırıb məhkəməyə verəcəyik. Amma yenə buna da inanmıram. Çünki 2 il yarımdır o Xətay rayon polis idarəsində olmuş iş olub, Abşeron rayon polis idarəsində olub. Hər dəfə də deyirlər, işi yekunlaşdırır, veririk məhkəməyə. Amma 2 il yarımda hələ də görməmişəm ki, iş yekunlaşsın, məhkəməyə getsin, Hüseynə gözün üstündə qaşın var deyən olsun. Səbəb İndi, səbəb odur ki, Hüseynin öz dediyi kimi onun arxasında vəzifəli şəxslər durur. Deyir, korrupsiyadır mənim arxamda duran, korrupsiyanın rəisi General Kamran Əliyevdir duran. Bilmirəm indi bu nə dərəcədə düzgündür. Mənim işim hal-hazırda indi korrupsiyadadır. Yenə də Hüseyn öz işində, gücündə. Məndən başqa da zərər çəkmişlər var. Onlara ödəniş eləyir, amma mənə yox. Korrupsiyada iş kimlədir, hansı müstəntiqdədir? Korrupsiyada indi Şəhriyardadır, familiyasını bilmirəm. Məmmədzadədir deyəsən. Bəs nə deyir o sizlər işinə? O da deyir ki, biz işi yekunlaşdırıb məhkəməyə verərik, Hüseyn gedər cəzasını çəkər. Amma mənə dəyən ziyanı heç kim nə ödəmək fikri yoxdur, mən qalmışam evsiz, eşiksiz. Hüseyni də ki,
çətin onu tutsunlar. Çünki Hüseyin arxasında, indi həqiqətən bilirəm ki, onun arxasında vəzifələr durur. Əvvəl qeyd elədiyim kimi, deyirdi, mənim arxamda duran qohumumdur Bəylər Əyyubov, arxamda durur Kamran Əliyev, indi də İsfəndiyar onu müdafiə eləyir. Deyir ki, sən bu nə obyektə, nə mənzillərə pul verməmsən. Əgər pul verməmişəmsə, Hüseyin niyə bu mənzilləri, ya obyekti mənim adıma yazıb? Biz bu dələduzlar kimi, maşenliklər kimi haram tikə yeməmişik. Oğurluq eləyib bu mənzilləri almamışıq. Halal haqqımızla Ukrayna kimi yerdə olan var dövlətimizi satıb vətənə qayıtmışıq. Bizi bu günə qoydular. Bütün bu vətəndaşların başına oyunu gətirən korrupsiyadır, məhkəmədir. Bunlar hamısı MTK-lar bir-biri ilə əlaqəli işləyir. Ona görə də bizə dəyən nə ziyan ödənilir. Belə.